26 iyun Azərbaycan Respublikası Silahlı Qüvvələr Günü münasibətilə Vətən müharibəsində şəhid olmuş qəhrəmanların övladları üçün Mənim Atam Qəhrəmandır adlı idman tədbiri keçirilib. Mərasim Farland Production'un təşkilatçılığı, Azərbaycan Milli Güləş Federasiyasının, Azərbaycan Milli İdman Növləri Asosiasiyasının və Müdafiə Nazirliyinin dəstəyi ilə baş tutub. Hərbi dəniz qüvvələrində keçirilən tədbirin məqsədi torpaqlarımız uğrunda canını fəda edən əziz şəhidlərimizi bir daha anmaq, onların övladlarına xalq qayğısının daimi olacağını bir daha hiss etdirmək, eləcə də uşaqları idmanla bağlı maarifləndirmək olub. Media nümayəndələrinin də olduğu tədbirdə hərbi dəniz qüvvələrinə aid gəmi ilə dənizdə gəzinti zamanı şəhid övladları dünyaya müharibə olmasın, uşaqlar atasız qalmasın mesajını vererek havaya göğərçinlər uçurublar. Daha sonra isə bütün şəhid övladlarına hədiyələr təqdim olunub. Tədbir çox gözəl keçdi. Gəmini gəzdim. Gəmidə suda gəzdim. Hədiyə də aldın mı? Bəli, aldım. Günüm çox yaxşı keçdi, çox əyləncəli idi. Ən qəf günlərdən biri bu günüydü. Gəmidə gəzməyimiz çox qəşəng idi. Tədbirdən sonra şəhid övladları hərbiçilərlə birlikdə nahar ediblər. Daha sonra media nümayəndələri olaraq 2015-ci il 26 iyun tarixində açılışı həyata keçirilən ən salih hərbi hissədə olduq. Şəxsi heyətin qida rasionu ilə maraqlanmaq üçün aşpazların fikirlərini öyrəndik. Söhbət əsnasında bildik ki, onların içərisində 2-ci Qarabağ döyüşlərində iştirak edənlər də var. Birinci yeməyimizdir, kiftə bozbaşdı, buyurub baxa bilərsiniz. Aşpazımızdır, hazırlamışıq, bəli, birinci yeməkdir. Sonra ikinci yeməyimiz var orada, aşımız var, sonra kotletimiz var. Dolmamız var, badımcan, biber, pomidor dolmasıdır. İkinci Qarabağ müharibəsində iştirak eləmişəm. Bəli, orada da iqitlərimizə, əskərlərimizə, nətər deyərlər, oğullarımıza xidmət eləmişəm. Buluqla hazırlayır o, çörəklər hazırlayır o. Bişirmişsiniz, dadına da baxa bilərik. Da? Baxa bilərsiniz, buyurun. Evet, dadı necədir? Həqiqətən çox dadlıdır. Əlinizə sağlıq. Bundan əlavə hərbi hissə ərazisində əskər yataqxanalarında əskər və zabitlərin qalması, asudə vaxtlarının səmərəli təşkili üçün zəruri şərait yaradılıb. Hərbi hissədə xidmət keçən əskərlər yaradılan şəraitə görə Ali Başkomandan İlham Əliyevə öz təşəkkürlərini bildirib və qalib ordunun əskərləri olduqları üçün fəxr etdiklərini qeyd ediblər. Ordumuz xalqa böyük bir sevinç bəxş elədi. Ordumuzun qələbədən sonra ilk ordu günüdür. Ona görə də mən bütün hərbiçiləri, bütün döyüş yoldaşlarımı, cənab zabitləri, yoldaş gizirləri, çavuşları və əskərləri, təbii ki, Ali Başkomandan başda olmaqla bütün hamımızı ürəkdən təbrik edirəm. Qürur duyuram, Azərbaycan Respublikasının ordu sıralarında xidmət edirəm. Bu qalib ordunun qalib əskər kimi hal-hazırda Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevin orduya göstərdiyi qayğı nəticəsində ordumuz gündən günə inkişaf edir, çiçəklənir. Bu bizi çox sevindirir. Sonda isə jurnalistlər hərbi hissədə Fəxri Qarovunun hazırlıq prosesi və hərbi orkestrin müşayiəti ilə təntənəli keçidini izləyib.